Jamas saytının baş redaktoru, jurnalist, siyasi məhbus Fikrət Vərəməzoğlunun istintaq işi uzadılıb. Xanımı Faiqə Nürəsti bildirir ki, bu cür qərarın veriləcəyini əvvəlcədən bilirdi. Onun sözlərinə görə istintaqın uzadılmasına səbəb əslində ortada heç bir faktın olmamasıdır. Təzə məlumat mən vəkilimizdən əldə eləmişəm ki, istintaq uzaldıbdır. Ay həftənin axırı bəlli olacaq neçə ay. O da ona görədir ki, deyir istintaqı çatdıra bilməmişəm. Bəs neyini sən çatdıra bilməmişəm? İstintaq var ki, da sən pulu qoymuşsan cibinə. Üç nəfər də üzə duranı gətirmisən. Harda Daxili İşlər Nazirliyi bildirib ki, sayılan, seçilən restoranlardan. Həm də məqsədləri o dedikləri yer onlar bilmirlər. Fahişəxanalar, qumarxanalar, əxlaqsız yuvalar. Da onlar da hazırdır. Sizə nə lazımdır? Məhkəməyə də saxtalaşdırın, işi verin də. Bəs niyə saxlısınız? Bəs niyə biz bu da bir cür təzyiqdir. Yəni 4 ay tamam olub. 4 ay tamam olub, yenə də yenidən ən az 3 ayda artıracaqlar. Niyə? Çünki biz bezaq, çünki biz narahat olaq, yorulaq. Amma biz yorulmayacaq ki, nə Fikrət yorulacaq, nə də mən. Bunlar hamısı bu yormaqların da biri bu idi ki, ayın 15-dən 16-sına keçən gecə bizim qapımız döyüldü. Ev tam sakitliyi idi, mən uşaqları yatızdırırdım. Sonra qapıyı açar salındı. Açar Allahdan qapının üstündə idi. Aça bilmədi qapını. Mən tez 102-yə zəng elədim, hay-küy saldım, qoydular qaşla. Mən ayaq səslərindən belə hiss elədim ki, bir nəfər deyildi, bir neçə nəfər idi elə. Pilləkənlərdən qaçdılar, liftin qapısı açılmadı. Pilləkənlər qaranlıq idi deyə qorxdular ki, arxalardan gedəm. Polis 102-yə zəng elədim, Daxili İşlər Nazirliyinə müraciət elədim. Sabuncu rayon idarə polisi, polis idarəsi məni çağırdı, dedi ki, şeydir, jurnalist o qədər də əhəmiyyətli figur deyil ki, bandat deyil dura belə bir iş görə. Ola bilər ki, boğmuşlardı, elə bir ki, biz karton evlərdə qalırıq, boğmuşlardı, gəliblə sizin qapısı döyüblə. Mən də dedim ki, bəs boğmuşlardı, siz düz deyirsiniz. Kamera, bizim binamızda bütün kameradır hər yer. Liftin qabağına 3 lift vardı, onun qabağında görüntü çəkmək üçün kamera var. Görüntüdə istifadə edədilər yoxsa? Dedilər, xarabdır. Necə ki, Fikrəti pul alan yerdə, cüya pul alan yerdə yenə də kamera görüntüsü yoxdur. Bunlar görüntü verməkdən ümumiyyətlə narahatdırlar. Çünki ortada heç nə yoxdur. Çünki Fikrət bunları ifşa eləyib. 38 yer obyekt bağlatdırıbdır. Bunlar bu, əxlaqsız yuva. Bunlar bunu həzm eləyə bilmirlər. Bunlar da kimsə narahat eləyir. Kimsə narahat eləyir. Yüksək çinli məmuru narahat eləyir. Daxili İşlər Nazirliyində yüksək çinli məmuru narahat eləyir. Fikrət onu açıqlayacaqdır özü. O şansı, o qururu özünə verirəm ki, o özü açıqlasın. Mən də bilirəm kimdir, amma o özü açıqlasa daha yaxşıdır. Bəs bu yaxında işitdik ki, bu siyasi məhbusların siyasına salınıbdır. Bəli, Fikrət siyasi məhbusların dostlarının, hüquq müdafiəçilərin, xüsusən də Oktay Güləliyevin çox böyük köməyi oldu bunda. Salında siyasi məhbuslar sırasına və mən o iclasla, onlar keçirdikləri iclasa getmişdim və baxın, həzm eləməməyin, məsələni həzm eləyə bilmirlər. Mən oradan çıxanda gördüm ki, maşınımı götürüblə, babla. Heç bir işarə olmayan, yox idi orada və mən orada dayanan adama pul ödəmişdim, mən maşınla miyat olsun, o adam da yox idi, çıxdım, gördüm. Gəldim, getdim qış parkinin altında istəyən qalağı vardı. Konfransa qatılmışım, siyasi məhbusların. Və bunlar mənə izlirlər, hər zaman mən izlənirəm. Getmişdim ora, çıxdım, gördüm maşın yoxdur, aparıblar. Getdim ora, soruşdum ki, burada maşı harap aldı, getdim ora. Dedim ki, maşınımı verin də, mən nədir cəriməsi, nədir? Siz düz deyirsiniz, mən pis yerdə saxlamışam. Nədir cəriməsi, ödüyüm, mən maşınımı götürmə aparım. Dedilər ki, yoxsa bax, gəl, indi iş vəxti deyil. Nəsə, heç bilmədim nə dedilər əslində. İş vəxtdə qapıyı bağladılar. Sabahsı getdim, yəni dünən üçün getdim. Dedim ki, bəs maşınımı verin də. Dedi ki, sən mülki davernusun var. Dedim, yox, mən sürücülük üçün davernusun var. Maşın yoldaşımı idarə etmək üçün mən varımdır.
Dedi ki, yox, o olmaz. Dedim, bəs vəkilim gəlsin, vəkilimiz gəlsin, cəriməsini ödəsin, götürsün maşını. Dedi, yox, Rəşadət Babayev tapışırıb ki, Fikrət həbsidən çıxa bilsə, çox gülə-gülə. Çox... Rəşadət Babayev kim idi? Bakı Şəhər Polis İdarəsinin, bilmirəm, rəisidir, kimdir, o dəqiq bilmirəm. Və ayın 30-da, iyunun 30-da Fikrət həbs olan gün ondan yazı yazmışdı. Rəşadət Babayev fenomen, fenomen adam, belə bir Ramazda baxdınız, görərsiniz. Bu sarxoş sürücülər, onun qızıl bisetkaları vardı. Bəli. Onun hirsin 4 ayda həzm eləyə bilməyibdi, 4 ayda özünə götürə bilməyibdi. Qadından açırı. Mən maşınımı götürüm ona, olsun, onu da hirsinir. Maşını sənə verdim. Onsuz da elə də dəyərli maşındaydı. O da sənə verdim. Bəlkə lazımın olar. Qızıl bisetkavın bir yerinə bağlasan. O da sənə verdim o maşını da. Problem yoxdur. Biz geri çəkilməyəcək. Hər nəyin nəsələdə bir mənim uşaqlarım problemdir. Mənim uşaqlarıma bir şey eləsi təhlükəsizdir. O da təhlükəsizliyi mən təmin eləmişəm. O bir də bizim arxamızda Allah var. Onlar kimdirlər ki? Bəs siz İran vətəndaşısınız da, İran Respublikasının vətəndaşısınız. Azərbaycan səfiri ilə İran Respublikasının Azərbaycan səfirinə müraciət etmişdiniz? Eləmişəm, əlbəttə ki etmişəm. Müraciət eləmişəm. Mənim orada vəkilim vardı. Dötür İrma İmanı mənim vəkilim vardı. Onlar vətəndaşlarına mən həminki günü də getdim, müraciətimi yazdım ki, bəs bizim evimizə basqın olmaq istəyibdik, gəlib evimizə girmək istəyiblər. Əlbəttə ki, mən müraciət elədim, onlar baş prokurorluğa şikayət məktubu göndəriblər ki, bizim vətəndaşımız niyə burada görə təhlükədə olar. Fikrət İran vətəndaşı olmadığı üçün onlar o işə yetirə bilmirlər. Ancaq soruşurlar ki, bizim vətəndaşımız burada təhlükədədir, siz yoldaşını tutmuşsunuz, heç bu sübut yoxdur. Baş prokuror Ruhdan onlara məktub göndərilib ki, mənə də o məktubu göstərdilər, istintak edirik. Daha axtıyaqlaya bilmirlər, özlərin dünyaya fahiş eləsinlər ki, pula, bizim fahişə xanalarımızı bağlatdırıb da onun istintakı edirik. Nə istintakı edirik? Həmin məktub mənim evimə də gəldi baş prokuror Ruhdan. İran səfiri ancaq məndən miyat ola bilir, fikrətə heç nə eləyə bilmirəm. Bu işlər davam edir. Hüquqları necə? Hüquqlarını qoruyan neçə vəkil var? Fikrətin hüquqlarını qoruyan Elçin müəllim vardı, Elçin Sadıqov vardı. O məşğuldur, gündə təcizxaniyə gəlir, açıqlamalar verir. Hüquq müdafiəçilərdən bəs? Oktay Güləliyə, Samir Kazımlı, Rəsul Cəfərov, bütün hüquq müdafiəçiləri mənə kömək edirlər, materiallarını paylaşırlar. Yəni, hər köməkliyi dostları tərəfi kifayət qədər dəstək vardı. Mən deyərdim ki, daha çox dəstək vardı mənə. Məndə düzdür, bəzi adamlar var ki, ən yaxın dostlarından ki, onlar heç bir köməkliyi eləmirlər, onlar da sağ olsunlar. Amma ki, Bandatel o zaman əvvəl tutulanda, Fikrəti həbs eləyəndə, tutulanda yox, onlar həbs elədilər. Onları çağırdılar, dərslərini verdilər bütün hamının. Qorxan qorxdu, qorxmayan qorxmadı, mənim arxamda durdu, bir qardaşım mənim arxamda durdu. Amma çox adam da qorxdu, geri çəkildi. Bəs Faiqa xanım, bu sizin yoldaşınız həbsizlədilər, bəs ümumi ailənin durumu, dolanışıq necədir, nətə təmin olunur? Ümumi ailənin dolanışı bu atamla, atamın vasitəsilə, atam bizə kömək eləməsə heç, bəzən Fikrətin qohumları. Yəni, bu məsələ biz yoluna qoyacaq, bizim maddi problemlər əlbəttə ki, həbsdə evin başçısı evdə deyil, maddi problemlər vardı, əlbəttə ki, vardı, amma bunlar da biz atladacaq, yəni bizə Allah köməkdir, təki Fikrət orada möhkəm olsun və mən eşikdə yetərli qədər möhkəməm, Bandatel mənə heç şəkildə mənə geri çəkə bilməz. Bu məsələnin uzatmanı biz bilirdik, mən bilirdim. Çünki ikinci dəfə, üçüncü dəfə Fikrət Bandatel aparanda sentyabrın 17-si, düz ad günüsü günü, Michel Forciyecadı görürsün Fikrətlə çıxartdılar təcidxanadan. Biz onu bilirdi, mənə demişdi ki, şov yaratma, Hacı Əfəndiyev mənə dedi ki, şov yaratma, sən şov yarasan, Bandatda istintak, müstəntiq. Dedi, şov yaratma, sən şov yaratdıqca mən Fikrətin işini uzaldacam, bütün məhkəmələrdə süründürəcam, iş verəcam, işini artıracam, nə istəsən elə, mən şov yaratmamışam, ən böyük şovunu sən yaratmışsan, siz yaratmışsınız, kim hansısa məmurun
oyununa gəlmişsiz, siz yaratmışsınız. Şovmen de sizsiniz, biz deyiliz. Sizsiniz şovmen. Bu şov da qutaracaq, belli olacaq ki, ortada qalan kim olacaqdı. Bu şov qutaracaq, bizim arxamızda duran kifayət qədər adam vardı. Bakın, görürsünüz, bu bizim vəziyyətimizdir. Haftada 3 dəfə bu bizim vəziyyətimizdir. Uşaqlar necə atalanı? Uşaqlar indi mən orada dedim ki, ataya bilet alırıq. Samolyot bileti alırıq, ata qayıtsın. Bəs belədir, yəni bundan artıq... Yəni bilmirlər də uşaqlar? Uşaqlar yox, bilmirlər, qətiyyən. Qətiyyən bilmirlər. Uşaqlar da nəyi bilsinlər? İstəyirlər atalanı. Əlbəttə ki. Bu nə bu? Ata haradadır? Haradadır ata? Bakıda. Bakıdadır? Haradadır? Ata haradadır? Bakıda. Atanı istəyirsən? Görmək istəyirsən mi atanı? Darıxmısan elə? Bakıda.